Gel Samirə. Buyurun. Çox sağ ol. Bura qoyacağam mən. Mən gedim. Hə, gedə bilərsən. Samirə də sən tanımırsan deyəm. 4 il yarım da katibəmiz deyə bizim. Ay, tanıyıram. Çox nəfsi şeydir. Deyirəm, bacısı yoxdur. Ola bilər, mən ona demişəm axı, heç kimi o içəri buraxma. Əslində bu onun işində yaxşı olmağına işarətdir. Sən bunu başa düşməyirlərsən. Gəl, istəyirsən gedək. Artıq geçdi, mən şirkəti olsa bağlamalıyam. Dur, getdik. Yola salarım. Yaxşı. Oldu, sağ olun. Sabah.